Bir dəfə deyir, çıxdı deyir, getdi, bir istədiyi bir xanım var imiş, bağışlayın, onun həyətinin divarına çıxdı ki, o xanımı görsün. O divara çıxanda deyir, qonşunun həyətindəmi bir nəfər Quran oxuyurmuş. O da gəldi, çatdı bu yerə. Əuzubillah minəşşeytanirracim. Bismillahirrahmanirrahim. Ələm ya'ni lillezina amenu en təxşə'a qulubuhum li zikrillah. Görəsən vaxtı çatmadı ki, tövbə eləyəsiniz. Vaxtı çatmadı ki, dönüş eləyəsiniz. Bir divarın üstündə idi, düşmədi divardan aşağıya. Söz tutdu bunu. Qayıtdı, ya Rəbbi qəd anə, Allah çatdı ya vaxtı. Bu ayə elə hamımıza nazil oldu ya sanki. Bu da deyin, ya Rəbbi qəd anə, çatdı vaxtı. Bu gecə çatdı vaxtı. Azacıq biraz peşmançılıq oyandı, ayıldı, Rəbbi əlindən tutdu. Ya belə deyək, özü ayıtdı, sözü də oyatdı və özü də apardı.